Ramazan ayı boyunca iftar ve imsak vaxtını gündelik duaları eşitmək istəyirsinizsə, kanalımıza abunə olmağı ve videonu beğenmeyi sizden xahiş edirik. 27 Mart Ramazan ayının 5-ci günüdür. Qafqaz Müslümanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən, imsak vaxtı Bakıda saat 05.07'də, iftar isə 19.13'dədir. Oruç tutanlar hər ehtimala qarşı imsak üçün göstərilən vaxtdan 10-15 dəqiqə əvvəl yemək, içmək və s. orucu batil edən əməllərdən uzaq durmalıdır. Belə ki, cədvəllərdə olan fərqlilik bu addımı zəruri hala gətirir. Digər şəhər və rayonlarda imsak və iftar vaxtları şərh bölməsində qeyd edilib. Ramazan ayının 5-ci gününün duası. İlahi, bugün məni bağışlanmışlardan, sənin fərmanına baş əyən salih bəndələrindən və yaxın dostlarından qərar ver. Mərhəmətinə ant verirəm. Ey rəhimlilərin ən rəhimlisi, Allah orucunuzu qəbul etsin.